Azərbaycanlı UFC döyüşçüsü Rafael Fiziyevin atası Salman Fiziyev oğlunun Justin Gaethje'ye qalib gələcəyi halda qurban kəsəcəyini bildirib. Rafa, oğlum, bax, bu qoyunu sənin üçün qurban deyirəm. Qoy döyüşün sağ salamat keçsin. Allah qoysa hər şey yaxşı olacaq. Döyüşə çıxacaqsan və nə lazımdırsa onu edəcəksən. Mən Justin'lə döyüşdə qalib gəlsəm, o bu qoyunu kəsərək əti imkansızlara paylayacaq. Qeyd edək ki, Rafael Fiziyev və Justin Gaethje arasında döyüş martın 19-u keçiriləcək. Bu, Rafaelin UFC karyerasında 8-ci, MMA yarışlarında isə 14-cü görüşü olacaq. UFC-dəki son 6 döyüşündən qalib ayrılan Rafael karyerası ərzində cəmi bir dəfə məğlubiyyət yaşayıb. Onun rəqibi Justin Gaethje isə qatıldığı 27 görüşün 23-ündə qələbə qazanıb, 4 dəfə isə uduzub.